İran səfirliyinin hüzurunda etiraz aksiyası keçirir. Şimdi biz Qadir xanımla konuşuyoruz. Onun belə deyək, hansı məqsədlə nəyə görə burada hadisə keçirmək istədiyini və tələbləri nədir? Tələbimiz budur ki, tələbim budur ki, bir neçə gündür ki, Talib Fağırzadəyə dəstək aksiyası keçirən qadınları görürük. Prokurorluq qarşısına çıxırlar, nə bilim, Bakı Baş Polis İdarəsi qarşısına çıxırlar. Həmin o xanımlar ədalətdən danışır. İddia edirlər ki, Azərbaycanda ədalət yoxdur, kimlərəsə qarşı ədalətsiz olunur. Bunları da biz çəkirik. Bu, yəni bizim problemimizdir. Amma gəlin görək, İranda ədalət varmı? İranda bizim orada 50 milyonun haqqını, hüququnu tələb eləyən insanlara qarşı elə başda Abbas olmaqla, Abbas lisanı olmaqla, bax bu insana qarşı nə qədər haqsızlıqlar olub. Zindanlarda bizim nə qədər vətəndaşlarımız orada yatırlar. Yaxşı, buna görə kim bir dənə səsini qaldırıb o hicablılardan, o İrana xidmət eləyənlərdən kim bir dənə səsini qaldırıb? 50 milyon Azərbaycanlı yaşayır İranda, heç birinə bir dənə məktəbi yoxdur. İcazə yoxdur ki, onlar danışsınlar öz dillərində. Heç birinə dəstək yoxdur burada. Amma oturublar Azərbaycanda. Götürüb Azərbaycandakı ədalətsizlikdən danışırlar. Mən indi İran səfirindən xahiş edirəm ki, çıxsın və mənim də haqqım budur. Necə ki, burada Hacı Talihə dəstək aksiyası keçirirlər, mən də aksiya keçirirəm, öz vətənimdə keçirirəm. Qıraqda keçirmirəm ki aksiyanı, sən mənə toxuna bilməzsən. Toxuna bilsəydin sən, Prezident Administrasiyasının qarşısındakı darğalara toxunardın. Mən də Abbasa dəstək aksiyası keçirirəm. Abbasa azadlıq istəyirəm İrandan. İrandan Abbasa azadlıq istəyirəm. Abbasın simasında digərlərinə azadlıq istəyirəm. Bu da mənim haqqımdır. Abbasa azadlıq istəyirəm. Abbas lisaniyə azadlıq istəyirəm. Bu da mənim haqqımdır. Mənim Azərbaycanımın 3500 il tarixi var, dövlətçilik tarixi. İran gəlib burada, etirazı buradır. İrançılar gəlib burada başqa bir söhbət eləyə bilməzlər. Bura mənim ölkəmdir, buranın müsəlmanı da mənimdir, buranın xristiyanı da mənimdir, dünyavi ölkədə yaşayırıb, toxunma. Keçin o tərəfdə keçirdin, qabaqlı olmaz. Başa çıxdıqda bir dənə zəhmət olmasa yaxınlaşır. Elə biz də burdayaq. Elə yaxınlaşıram, görək, toxunmilik buradadır, mən öz ölkəmdəyəm. Mən İrançıya, mən İranda keçirmirəm, dəstəyə. Mən bu ölkənin bilirsiniz kimiyəm, səsiyəm. Bu ölkənin vergi verəniyəm, bu ölkənin orduya əskər verəniyəm. Mən öz vətənimdə öz haqqımı tələb eləyirəm, öz soydaşlarıma azadlıq istəyirəm. Başa düşdünüz? Mən İranda gedib başqa ölkənin provokatoru kimi hərəkət eləmirəm. Aydındırmı? Bir balca o tərəfdə durun, zəhmət olmasın. Mən burada öz haqqımı istəyirəm, öz vətəndaşlarıma, öz soydaşlarıma haqq istəyirəm, azadlıq istəyirəm. Necə ki, onlar Hacı Talihə haqq istəyirlər, azadlıq istəyirlər. Hansı ki, Azərbaycan dövləti Hacı Talihəni tanıyıb terrorist kimi. Mənim soydaşlarım terror eləməyiblər. Mənim soydaşlarım 3500 illik tarixi olan Azərbaycanın azadlığını istəyiblər. Ona görə də tutulublar orada. Mən də İrandan bunu istəyirəm. Azadlıq istəyirəm onlara. Bu da mənim haqqımdır. Konstitusiyanı pozmuram. Cinayət eləmirəm. Öz vətəndaşlarıma azadlıq istəyirəm. Öz soydaşlarıma azadlıq istəyirəm. Hansı bir, bax o qadınlar var başı hicablı, vicdanlarının üstünə Allahlarını qoyduq kənara, onsuz da Allahları ilə danışmayacaqlar. Çünki onlar Allahsız hərəkət edirlər. Hansı biri çıxıb bir dəfə İranda tutulan soydaşlarımıza dəstək elədilər. Ancaq ölkədə provokasiya, ancaq ölkədə ara qarışdırmaq, ancaq bunu mən də belə eləyirəm. Mən öz ölkəmdə eləyirəm bunu. Başa düşdünüzmü? Öz ölkəmdə eləyirəm. Kənar dövlətdə eləmirəm ki, hüquq tapdamıram. Ara qarışdırmıram, terrora xidmət eləmirəm. İran səfirindən mən də istəyirəm Abbas və Abbasın simasındakilara azadlıq. Azadlıq. Çıxsınlar, indi bu suala cavab versinlər. Necə ki, sivil şəkildə Azərbaycan polisi Prezident Administrasiyasının qarşısında vətəndaşa müqavimət göstərmədi ki, oradakı hicablılara. Necə ki, Bakı Baş Polis İdarəsinin qarşısında göstərmədi ki, mən də burada azadlıq tələb eləyirəm öz soydaşlarımıza. Bu mənim haqqımdır, hüququmdur. Azadlıq. Abbasa və Abbasın simasındakilara azadlıq istəyirəm.
Çəkin, çəkin. 3500 illik Azərbaycanın dövlətçilik tarixi var. Oradakılar, oradakılar, fars yönümlülər mənim qanımdan olan Nadir Şah Əfşara Şah deyirdilər. Başa düşürsünüz mü? Bu bizim tariximizdir. Gəlib burada Kərimə dövləti haqqında heç bir kəs danışa bilməz. Bu ölkədə Kərimə dövləti qurulmayacaq. Bu ölkənin torpağında mənim şəhidlərimin qanı var. Bu ölkənin torpağında mənim qardaşlarımın qanı var. Heç bir kəs o qanı tapdıb, o qan gücünə biz azadlıq almışıq. Bu ölkə o qan gücünə demokratik olub. O demokratiyanı biz nə Kərimiyə, nə o birisinə, nə bu birisinə qurmaq istəyən getsin. Suriyası var, Əfqanistanı var, İranı var, getsin orada nə istəyir eləsin. Mənim deyəcəyim bu qədər. Əminəm ki, İran necə ki 44 günlük müharibə ətrafında ərəfəsində iki başda oynadı, indi də iki başda oynayacaq. Bu qədərdir uşaqlar mənim dediyim. Mən burada nə provokasiya yaratmaq istəmirəm, nə də səs-küy qaldırmaq. Sadəcə o sözümü dedim, bilsinlər ki, Azərbaycanın vətəndaşları var və Azərbaycanın müdafiə edəcək vətəndaşlar var. Biz də gözlə görünməyəni, biz ortalığa çıxmayan Allaha təhqir elədi polis falan filan demirik. Biz olanı deyirik. Bu qədər. Dostlar, sizə də problem olmasın. Yaxşı mı? Sizə də heç bir problem olmasın. Bu da onların Kərimə dövləti. Gəl, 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 g